Infinity. Gör ne dərəcədə əyriliyi var özünüz baxın. Gör indi bunu sürmək olar, sürmək olmaz. Bax. Gör ne dərəcədə əyridir. İnan bir dəfə də getmiş ya. İkincini gedirik, hələ ki yer var. Yəni bunu üçdən kənən ölçürük. Nə qədərə icazə varsa o boyda yonacaq. Artıq icazədən kənara çıxdısa, yəni qanundan kənara çıxdısa, bunu atacaq oyana yenisini əvəz eləyəcəyik. Belə. Əsasən də Yapon motorlarına şamildir, Yapon avtomobillərinə. Bunlar da əyilir qardaş. Nə isti bilir, nə soyuq. Yəni bunun başını buraxın ki, ay Moykaya getdi, belə oldu. Moykadan sonra əyildi. Yalan söhbətlərdir. Ondan bağlı mənim videom var və yenə də çəkəcəm həmin videonu öz avtomobilimdə. Gələcəm, suyu tökəcəm ora. Siz özünüzdə baxarsınız ki, ondan bağlı heç bir problem yox. Sadəcə olaraq Yapon maşınlarda tormoz sistemində, yəni suportların sıxımında problem var. Başqa heç nə yoxdur. Diqqət üçün, çox sağ olun.